Kanalımıza müraciət edən Elnur Həsənov qeyd edir ki, 22-ci polis bölməsində qanunsuz saxlanılır. Sahə rəisi Nizami Cəfərovun otağına aparılıb. Daha sonra mülki geyimdə bir nəfər və ondan əlavə 3 nəfər olub. Sonra vətəndaşa nə olsun ki, sən şəhid qardaşsan deyərək otaqda olan mülki şəxs şəhidlərin ruhuna söyüş söymüş və onu orada döymüşlər. Bundan sonra prokurorluq orqanlarına müraciət edən vətəndaş 22-ci polis bölməsindən şikayətçi olduğunu dilə gətirib. Daha ətraflı video müraciətdə. Mən Həsənov Elnur Mahaloğlu 6-cı ayın 20-sində 22-ci bölmənin əməkdaşları tərəfindən qanunsuz olaraq saxlanmışam və bölməyə aparıldıqdan sonra sahə inspektoru Cəfərov Nizaminin elə bil ki, otağına dəvət edilmişəm və məni bir dənə mülki geyimli baş leytenant adını bilmirəm, amma Bakı Şəhər Baş Polis İdarəsinə, Daxili İşlər Nazirliyinin bir sıra rəsmlərinə məlumdur həmin şəxsin kimliyi. Otağa qalxdıqda otaqda 3 nəfər var idi. Otaqda 3 nəfər var idi. Bu 3 nəfərdən nəsə biri qayıtdı ki, nə olsun ki, şəhid qardaşsan mənə. O mülkü geyimli, ləyaqətsiz bu Azərbaycanın 10 milyon əhalisinə və Türk dünyasına həvalə edirəm, onun cəzasını yəqin ki, bugündən verməyə başlayarlar. Qayıt ki, şəhidlərin görünü belə eləyim. Mən dedim, buna siz cavab verəsiniz, bir də təkrarladı. Mən bir də dedim, bir də təkrarladı. Məni döyürdülər onlar. Nəsə, mənim arxamla şəhid valideynləri bir neçə saatdan sonra gəldi. Məni oradan buraxdırdılar. Buraxıldıqdan sonra mən dərhal Azərbaycan Respublikasının baş prokurorluğuna telegramla, məktubla müraciət etmişəm. Artıq 34 gün keçir, hələ heç bir məlumat yoxdur. Buna baxmayaraq bir dəfə özüm baş prokurorluğa yaxınlaşdım. Baş prokurorluğa yaxınlaşdım ki, üstündən 20 gün keçir artıq. Bir araşdırın görək nədir? Dedilər ki, şəhər prokurorluğuna göndərilib. Bir neçə gündən sonra dedilər bir neçə gün döz, bir neçə gündən sonra yenidən şəhər prokurorluğuna yaxınlaşdım ki, bəs mənim şikayətim bura göndərilibdi. Orada da bildirdilər ki, hələ elə bil ki, belə deyim də, icraçı təyin olunmuyor. Üstündən 34 gün keçirdi, baş prokuror Kamran Əliyev yatır. Şəhidlərin təhqir edilməsi, bu nə sifarişsə bilinmir. Murad Dadaşov 2020-ci ilin sonunda, 21-ci ilin əvvəlində şəhidləri təhqir etdi, susuldu. Bir neçə gün bundan qabaq şəhidləri, yenə Murad Dadaşov, bir neçə dənə də yanında başqa jurnalistlər təhqir etdilər, yenə ancaq bunların barəsində də tədbir görülmədi. Bu təhqir edənin birinin adı Cəfərov Nizamidir, kapitandır. 22-ci polis şöbəsinin sahə inspektorudur. Digər mülki geyimli adını mən bilmirəm, ancaq bəllidir. Şəhər polis idarəsinin rəisindən 15 gündən sonra mən görüşdüm. Görüşəndə heç şəhər polis idarəsinin rəisinin xəbəri də yox idi. Digər bir şəhid valideyni ilə mən getmişdim görüşə. Bizi dərhal qəbul etməyinə baxmayaraq, amma hadisədən xəbərsiz idi. Ancaq rəisin mavinləri elə hadisə günündən məlumatlı idilər. Ancaq rəisləri məlumatsız idi. Rəislə mənim görüşümdən 20 gün ötməyinə baxmayaraq hələ heç bir tədbir görülməyibdi. Daxili İşlər Nazirinə burada müraciət edirəm ki, Vilayət müəllim, bu məsələni şəxsən özünüz nəzarətə götürəsiniz. Bu məsələlərin hamısı da nə vaxtdan baş verməyə başlayıbdır. İlham Əliyev və bu mənim başıma gətirilən hadisələrdən təxminən 10 gün öncə çıxışlarının birində şəhid ailələrinin evindən bildirdi ki, şəhid ailələri mənim baş tacımdır, şəhidlərin qanına, canına borçluyuq biz, qazilərimizə borçluyuq. Ancaq bütün bu olanlar Muradların hadisələri, nə bilim bu 22-ci polis şöbəsində baş verənlər, nə bilim hamısı İlham Əliyevin çıxışından sonraya təsadüf edir. Belə çıxır ki, İlham Əliyev ya səni prezident yerinə qoyan yoxdur, ya da ki, bu göstərişləri birbaşa sən verirsən. Əgər bu məmləkətdə ədalət varsa, haqq varsa, hüquq varsa, Şuşanın azad olunmasından heç xəbər olmayanlar gedib Şuşada badə qaldırıb, şəhidlərin görünü təhqir edirsə və bunlar cəzasız qalırlarsa, deməli bu işlərin hamısının başında birbaşa Əliyev rejimi durur. Əliyev durur.
Kamran Əliyev, müraciət edirəm sənə yenidən. 34 gün ərzində sən nə iş gördün? Niyə məlumatsızsan? O cümlədən Daxili İşlər Naziri niyə məlumatsız olur? Vilayət Eyvazovun etimad göstərib İlham Əliyevə təqdim etdirib general rütbəsi verdiyi şəxslər niyə Vilayət Eyvazovu bu məsələdən xəbərdar etmirlər? Bəli, mən insan haqları üzrə müvəkkilin aparat rəhbərinə xəbərdar etmişəm. O iyun ayının 14-ü. Və o mənə söz vermişdi ki, mənə təxminən 10 gün zaman ver, mən şəxsən səni Daxili İşlər Naziri ilə görüşdürəcəm. Mən də bu məsələni, bu 35 günü yubatmaqda məqsədim nə idi? 33 min şəhid ailəsini bu ləyaqətsizlikləri edənlərdən, yəni xəbərdar olmamasını istəyirdim. Çünki mən istəmirdim ki, şəhid ailələrinin ürəyinə ləkə düşsün. Amma görürəm ki, daxili işlər orqanlarında, baş prokurorluqda, prezidentin administrasiyasında İlham Əliyevə dəfələrlə müraciət etmişəm ki, İlham Əliyev, sən polisə toxunulmazlıq hüququ verməsəydin, bu gün polis şəhidlərin görünü təhqir etməzdi, mümkün deyildi. Bu gün də mən yenə burada tək nəfərli aksiyanı keçirtməkdə yenə məqsədim nədir? Mənim bu gün yanımda atam da ola bilərdi, qardaşım da olardı, mənə övladım deyən şəhid valideynlər də ola bilərdi. 33 min şəhid ailəsinin ən azı bir 33 üzvü ola bilərdi. Amma mən yenə burada tək nəfərli aksiyanı keçirtməkdə məqsədim budur ki, hadisəni törədən şəxslərin birbaşa cəzalanması təmin edilsin. Mənim oğurlanaraq 22-ci polis şöbəsinə aparılmağım birbaşa sifarişdir və mənim orada video görüntümü təqdim ediblər. Mən orada görünür ki, küçəyə bir nəfər deyirəm ki, şeydir. Həmin şəxsin sifarişi ilə mən 22-ci bölməyə oğurlanaraq aparılmışam, orada döyülmüşəm. Təhqir edilmişəm, şəhidlərin coru söylübdür, şəhidlərin corlarını söyənlər hökmən cəzalandırılsın. Mənə Nəsim rayon polis idarəsinin şəxsiyyət üzrə rəisin köməkçisi bildirir ki, biz onları ən yaxşı halda şiddətli töhmətlə cəzalandıra bilərik. Başa düşmürük, şiddətli töhmətlə cəzalanan polis 6 aydan sonra həmin şiddətli töhmətin müddəti bitdikdən sonra yenidən başqa bir şəhid ailəsini, başqa bir qazini söyməyəcəkmi, döyməyəcəkmi? Məsələ ilə bağlı din mətbuat katibi Ehsan Zahidovla əlaqə saxladıq. O isə öz növbəsində qeyd etdi ki, din orqanlarında işləyənlərin bu və ya digər formada hər hansı bir yaxın şəhid olub və ya şəhid ailəsidir. Bu vətəndaş Elnur Həsənov tərəfindən polis orqanlarına atılmış iftiradan başqa bir şey deyil.